Ermənistanda tam bir arxayınlıq var idi. Onlar düşünürdülər ki, artıq məsələ bitibdir və onlar yenidən revanş götürərək, hətta ola bilsin ki, bir müddətdən sonra Azərbaycanın azad etdiyi əraziləri işğal edə bilsinlər. Bunun çox ciddi səbəbləri vardı. Səbəb o idi ki, onların havadarları onları arxayın etmişdi. Beynəlxalq təşkilatlar bugün olduğu kimi o dövrdə də Ermənistanı tam dəstəkləyirdilər və onlara təminat verirdilər ki, biz sizin yanınızdayıq və Azərbaycanın bütün Qarabağı azad etməsinə imkan verməyəcək. Bunu açıq aydın biz görürdük və nədə görürdük? Yeni silahların alınmasında, üç tərəfli bəyanata əməl edilməməsində, onun bir çox bəndləri vardı ki, ermənilər ona əməl etməmişdilər və əməl etmək niyyətləri də yox idi və eyni zamanda yeni səngərlərin qazılması və burada mən hesab edirəm, eyni zamanda Rusiya amili də ciddi rol oynayırdı. Yəni, sülh məramlı qüvvələrin ora gəlməsi və ermənilərə açıq aydın dəstək verməsi, humanitar yardım adı altında orada bir sıra layihələrin həyata keçirməsi Ermənistanda belə bir arxayınlıq yaratmışdı ki, artıq müharibə dayandı və Azərbaycan növbəti dəfə hansısa bir əməliyyat keçirməyəcək. Çünki əslində burada 2020-ci ildə bizim planımız vardı Xankəndinə daxil olmaq, amma biz gözlədik ki, bəlkə bir neçə il ərzində Ermənistanla danışıqlar apararaq biz bir razılığa gələ bilərik. Amma ermənilər bunu etmədilər. Qeyd etdiyimiz kimi, nəinki bunu, baxın, indi biz o dövrə baxanda atəşkəsin davamlı pozulması, Azərbaycan təyyarələrinin naviqasiya sistemlərinə davamlı müdaxilə edilməsi, eyni zamanda minaların bastırılması, sonrakı dövrdə biz Sarıbaba və digər yüksəklilərdə müharibədən sonra Ermənistanda istehsal olunmuş minaların bastırılmasının şahid olduq və Paşinyanın da bayaq qeyd olundu, ümumiyyətlə seçkilərin orada keçirilməsi, yəni qondarma rejimin yenidən prezident seçkiləri keçirilməsi və Paşinyanın da onlara təbrik ünvanlanması bunu cənab prezident dəfələrlə vurğulayıb, onlarda bir arxayınlıq yaratmışdı. Amma təbii ki, Azərbaycan da dura bilməzdi. Çünki biz uzun müddət gözləyə bilməzdik ki, onlar yenidən güclənsinlər. Söhbət 1 milyard ətrafında silahdan gedir. Qarabağda olan silahdan gedir. Onlar yenidən ora silah daşısınlar, yenidən atəşkəsi pozsunlar və Azərbaycana qarşı yenidən müharibəni elan etsinlər. Ancaq Azərbaycan bunu etdi və mən hesab edirəm ki, Ermənistan indiki dövrdə də həmin baş verən hadisələrdən nəticə çıxartmalıdır. Əslində, 2020-ci ildə nəticə çıxartmadı. Biz 2023-cü ildə antiterror əməliyyatlarını uğurla icra etdik. İndi bilirsiniz ki, Zəngəzur dəhlizi məsələsi var və mənim gördüyüm odur ki, həm də burada bir paralel aparanda, bugün Ermənistanın etdiyi elə o bir il bundan əvvəlki proseslərə çox bənzəyir. Yəni, yenidən silah alma, yenidən texnika alma, yenidən Azərbaycana qarşı hansısa ittihamları səsləndirmə. Düşünürəm ki, Ermənistan bu tarixləri yaxşı xatırlamalıdır və biz cənab prezidentin rəhbərliyi ilə, biz bunu çox qeyd edirik son 250-300 tariximizdə. Biz bölgəmizdə erməni məsələsinə nöqtə qoyduq. Yəni, bu məsələni kökündən biz həll etdi və bunun da günahkarı elə o separatçı rejimdir, Qarabağdakı onların dırnaqarası liderləridir.